takdim eyle. Allah fediye ve Cunay. Cunay kimin kızı? Şirvan kızı. Şirvan kızı. Allah fediye ve Cunay, Şirvan kızı. Şamaxı şəhər hansı məktəbində oxursan? İki saylı tam orta. Şamaxı şəhər iki saylı tam orta məktəbin qabaqcıl ve nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Çox sağ ol. Uğurların bol olsun. Kamil Allahverdiyev, demək Şamaxı rayon iki saylı tam orta məktəbin qabaqcıl şagirdi. Siz ama o yoxdur bugünlərim, siz onun qardaşısınız. Bir daha təbrik edirəm. Uğurlar bol olsun, nailiyyətlər bol olsun. Bundan da yüksək adlara layiq görürsün. Biz Çağdaş Təhsil Komandası olarak bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Qabaqcıl şagirdlərin, əlaçılar, şeir deyənlər, şeir yazanların, bir sözlə istedadlı şagirdlərin adlarını götürmüşdük. Onlardan bir də sizlər idiniz, bir daha təbrik edirik. Bundan da yüksək adlara layiq görürsünüz. Bizim bu çəkilişimiz vasitəsilə öz müəllimlərinizə və valideynlərinizə nə deyə bilərsiniz? Çox sağ olsunlar. Təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik. Bundan da yüksək adlara layiq görürsünüz. Həmişə bizim başımıza uz edirsiniz. Təşəkkürlər. Əhmədov Əjdər Ələkbəroğlu. Çox gözəl gözəl balamız. Əhmədov Əjdər Ələkbəroğlu. Demək Şamaxı rayon 1 saylı tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Özünü təqdim elə Vüsalə balamız. Əhmədov Vüsalə Ələkbər qızı. Çox gözəl. Əhmədov Vüsalə Ələkbər qızı. Demək Şamaxı rayon 1 saylı tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Mən Əhmədli Nuray Əli qızı. Çox gözəl. Əhmədli Nuray Əli qızı Şamaxı şəhərinin neçə nömrəli məktəb? Şamaxı şəhəri 1 nömrəli məktəbin 3A sinif şagirdi. Çox gözəl, gözəl bala. Bir daha sizi təbrik edirəm. Uğurlarınız bol olsun. Biz Çağdaş Təhsil redaksiyası olaraq bir müddət əvvəl sizin adınızı götürmüşdük qəzetimizin xüsusi buraxılışı olan jurnalımızda vermək üçün. Bir daha təbrik edirik. Uğurlarınız bol olsun. Bundan da yüksək adlara layiq görürsünüz. Bizim çəkilişimiz vasitəsilə öz müəllimlərinizə və valideynlərinizə nə deyə bilərsiniz? Birinci səndən başlayaq. Vüsalə balamız nə deyə bilərsən? Müəllimələrimə öz minnətdarlığımı bildirirəm ki, bizə təhsil, elm, savad öyrədir. Valideynlərimə də çox sağ ol bildirirəm ki, yəni bizi məktəbə göndərir, hər şeyimizi, yəni kitab dəftərimizi təmin edir. Və sən nə deyə bilərsən, qoçaq balamız? O da ondan. Sən də deyə təşəkkür bildirirsən mi? Bəli, bəli. Müəllimlərinə. Bizim gözəl qızımız, sən nə deyirsən müəllimlərinə burada? Mən müəllimlərimə çox minnətdaram. Onlara dərin minnətdarlığımı bildirirəm. Valideynlərimə isə təşəkkürümü bildirirəm. Biz də sənə öz adımızdan, sizin hər biriniz öz adımızdan dərin təşəkkürümü bildiririk. O gün olsun ki, inşallah gələn çəkilişimizi sizinlə bərabər Şuşada. Gələn çəkilişimizi mənim adım Vüsal Kəlbəcərlidir. Bizim rayonumuzda, Kəlbəcər rayonumuza gələrsiniz, inşallah orada çəkilişlər apararıq. Bir daha təbrik edirik. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Bundan da yüksək adlara layiq görürsünüz. Demək, Fidan Muradlı Sabirabad rayonu Qəzli kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Demək, Muradlı Fidan Elmur qızı. Biz Çağdaş Təhsil redaksiyası olaraq bir müddət əvvəl gəlmişdik. Qabaqcıl tələbə şagird olduğu üçün onun adını götürüb, onun adını qəzetimizin xüsusi buraxılış jurnalına vermişdik. Bugün həm hazırlıqda olduğu üçün ona görə sən qardaşına təqdim edirik, təbrik edirəm. Arzu edirik ki, ən yüksək adlara layiq görürsün, həmişə bizim başımızı uc eləsin. Adın nədir sənin, qoçaq ola? Sən bizim çəkilişimizə nə deyə bilərsən? Bizim çəkilişimiz vasitəsilə müəllimlərinə, valideynlərinə deyə bilərsən? Bacına nə arzulayırsan? Təbrik edirəm, böyük qız olsun, məktəbə gəlsin. Ha? Təbrik edirəm, böyük qız olsun, məktəbə gəlsin. İnşallah, sən də qabaqcıl şagird ol, sənin üçün də çəkilişə gələk. Bir daha təbrik edirəm, uğurların bol olsun, nailiyyətlərin bol olsun. Mən Aysun Xançıyeva, Amid qızı, Sabirabad rayonu Quruzma kəndində, Zahir Əliyev adında tam orta məktəbində 7-ci sinifdə oxuyuram. Çox gözəl, Sabirabad rayonu Quruzma kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Xançıyeva Aysun Amid qızı. Bir daha səni təbrik edirik. Biz Çağdaş Təhsil redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Qabaqcıl şagirdlərin adlarını götürmüşdük. Onlardan bir də sizsiz, bir daha təbrik edirəm. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə, valideynlərinə nə deyə bilərsən Aysun balamız? İnşallah başımıza olar.
Əymərəm boyunlarını. İnşallah, həmişə başlarını uza etmək ümidinə sizdən ayrılırıq. Gələn çəkilişimizi inşallah Xan kəndində, gələn çəkilişimizi sizlə bərabər Şuşa şəhərində olmaq ümidindən ayrılırıq. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun, bundan da yüksəklərə layiq görüləsən. İnşallah gələcəkdə prezident təqaüdçüsü olasan, gələk Rafiq babanla, nənən keçə bir qurban kəsərlər, gözəl çəkiliş apararaq. Təbrik edirik. Özünü təqdim elə. Mən Malik Mirzəyim. Kim oğlu? Raqib. Çox gözəl. Mirzəyim, Malik, Raqib oğlu Sabirabad rayonu Quruzma kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Arzu edirik ki, bundan da yüksəklərə layiq görüləsən. Həmişə ailənizin, vətənimizin, məktəbinizin başını uca eləyəsən. Biz Çağdaş Təhsil redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizə gəlmişdik. Məktəbinizdə qabaqcıl şagirdlərin, əlaçılar, şeir deyənlər, şeir yazanların adlarını götürmüşdük. Onlardan da biri sizsiz, bir daha təbrik edirəm. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə, valideynlərinə nə deyə bilərsən? Onlar da sağ olsunlar. Biz də sənə sağ ol deyirik, təşəkkür edirik. İnşallah gələcəkdə prezident təqaüdçüsü ol, bundan da yüksəklərə layiq gör. Adın nədir sənə? Əlizadə Münasif. Kim oğlu? Üfüq oğlu. Çox gözəl. Əlizadə Münasif, Üfüq oğlu, Sabirabad rayon Quruzma kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdidir. Bir daha səni təbrik edirik. Biz Çağdaş Təhsil redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşdu. Qabaqcıl şagirdlərin adlarını getmişdik. Onlardan bir də sizsiniz. Təbrik edirəm. Bundan da yüksəklərə layiq görüləsən. Həmişə bizim başımızı uz eləyəsən. Qoçaq balama, bugünkü gündə burada olmaqda səbəbimiz ondan ibarətdir ki, sənin uğur və nailiyyətlərini bütün Respublikaya Çağdaş Təhsil YouTube kanalı və təhsil yenilikləri.az saytı vasitəsilə çatdırmaq. Qoy bütün Azərbaycan görsün ki, bizim belə bir qabaqcıl tələbəmiz var, şagirdimiz var. Və o cümlədə səndən vətənpərvər mövzusu haqqında söhbət aparmaq istəyirik. Qoçaq balama, ne sən sinif oxuyursan hal-hazırda? 5-də. 5-ci sinifdə. İnşallah böyüyəndə hansı sənətin peşəsinə sahib olmaq istəyirsən? Polis. İnşallah. Arzu edirik ki, ən yüksək balından polis akademiyasına qəbul olasan. Və gəlib öz rayonumuzda və Azərbaycan müxtəlif şəhərlərində, kəndlərində inşallah öz işin üzrə işləyəsən. Qoçaq balamız, məktəbimizdə biz olduğumuz müddətdə bütün müəllim kollektivində sizlərinizə yüksək səviyyədə təhsilin tədris etməklərinin şahidi olduq. Başda məktəbin direktor olmaq şərtində bütün müəllimlərə öz minnətdarlığımı bildiririk. Amma sən öz müəllimlərin haqqında nə deyə bilərsən? Sənin sinif rəhbərinin birinci sinif rəhbəri kim olurdu? Şəfa müəllim. Şəfa müəllim. İndiki sinif rəhbərin kimdir? Əloğlan müəllim. Əloğlan müəllim. Bax, bizim çəkilişimiz vasitəsilə deyə bilərsən mi ki, hansı müəllimləri daha çox sevirsən və o müəllimlərə sözün nədir? Hansı müəllimləri daha çox istəyirsən? Hamısını. Hamısını. Bizim çəkilişimiz vasitəsilə müəllimlərini nə deyə bilərsən? Onlara təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Və onlara söz verirsən mi, gələcəkdə ən yüksək bal toplayıb ali məktəbə qəbul olmağa söz verirsən mi? Bəli. İnşallah. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Mən istəyirəm səndən qısa onlara vətənpərvər mövzusu haqqında danışaq. Bildin ki, bizim 20% torpağımız erməni işğal altında idi və torpaqlarımız azad olundu. Bak, gələn çəkilişimizi sənlə bərabər o azad olunan torpaqların hansını da istəyərdin olaq? Kəlbəcərdə, Şuşada, Gəncədə, Laçında. İnşallah. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Arzu edirik ki, inşallah gələn çəkilişlərimizi. Gəncə şəhəridir, Azərbaycanın ikinci göl şəhəridir. Bəli, orada da ola bilərik. İnşallah Bakının özündə də ola bilərik. Amma Şuşada, Laçımızda olsa daha yaxşı olar inşallah. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Və son indi qəhrəmanlardan hansıları tanıyırsan, qoçaq balamız? Hansını oxşamaq istəyərsən gələcəkdə? General Polat Həşimov, Mübariz İbrahimov. Çox gözəl, qoçaq balamız. Polat Həşimov bir daha Azərbaycana sübut elədi ki, istər zabit olsun, istər general olsun, istər əsgər olsun, hər bir kəs Azərbaycanın üçün canını qurban verməyə hazır olmalıdır, canını qurban verməyə istənilən zaman. Uğurlar bol olsun, nailiyyətlərin bol olsun.
Biz de Çağdaş Təhsil Redaksiyası olarak sənin adına, komandamız adından fərqlərini təqdim edirik. Sabirabad rayon Quruzma kənd tam orta məktəbinin qabaqcı və nümunəvi şagirdi Əlizadə Münasib fərqlərini təqdim olunur. Bir daha təbrik edirik. Uğurlarım bol olsun, maliyyətlərim bol olsun. Bundan da yüksək adlara layiq görürsün. Təşəkkür edirik. Sağ ol.